Süleyman Peygamberin zamanında bir hadisə olub. Bəlkə də bu hadisə təmsildir. Amma mənası, böyük mənası var deyə istəyirəm ki, bu gecə sizə deyim bunu. Süleyman Peygamberin zamanında bir iman gətirən kişi vardı, uzun saqqalı vardı, təsbihsi əlində. Bir sərçə də ac idi. Gəldi, qondu bu kişinin qarşısına ki, bəlkə bu məni görər, heç olmasa iki dənə dən atar mənə. Bu saqqallı mömin kişi götürdü, daşı vurdu, bu sərçənin gözünü çıxartdı. Allah Quranda deyir ki, Süleyman Peyğəmbərə biz quşların nitqin vermişdik. Hə? Quran ayasıdır da bizdə. Ona görə Quran ayası olduğuna görə zərrə şəkkimiz yoxdur. Bu sərçə gəldi Süleyman Peyğəmbərə şikayət elədi. Yenə deyirəm, istəyirsən bunu həqiqət qəbul eləyirsən, təmsil qəbul elə. Mənim üçün problemim yoxdur. Mənə məna lazımdır. Gəldi şikayət elədi Süleyman Peyğəmbər. Qəzavət üçün məhkəmə qurdu, çağırdılar, həmən mömin kişi də gəldi. Olub belə bir şey olub. Hökum nədir? Gözə göz. Sərçə dil açdı Allahın izni ilə. Dedi, ey Allahın Peyğəmbəri, səndən xahiş eləm. O kişinin gözünü çıxartma, istəmirəm. Dedi, bəs nə cəza istəyirsən? Dedi, istəyim budur ki, onun saqqalın qırx. Çünki məni aldadan onun saqqalı oldu. Qoy məndən başqa quşlar da mənim günümə düşməsinlər. Birdəm inanarlar bu mənim kimi. Gəlib ona pənah gətirərlər. Ondan sui istifadə eləyər.